İsrail ordusu Həmas hücumları nəticəsində həlak olan hərbiçilərin sayını yeniləyib. Bu barədə Times of İsrail məlumat yayıb. Məlumata görə oktyabrın 7-sindən bəri İsrail ordusunun 123 hərbiçisi həlak olub. Qeyd edək ki, 7 oktyabrda Həmas və İslami Cihad Hərəkatının İsrailə kütləvi hücumu baş verib. Nəticədə yüzlərlə İsrailli ölüb və yaralanıb, həmçinin girov götürülüb. İsrail ordusu dəmir qılınc əməliyyatına başlayıb.